Ümumdünya Səhiyyə Şəbəkəsi meymun çiçəyi xəstəliyinin yayılmasını pandemiya elan edib. Qurumun bugün keçirilən iclasında xəstəliyin yayılmasını qarşısını almaq üçün Ümumdünya Səhiyyə Təşkilatına təcili və effektiv tədbirlər görmək üçün çağırışlar edilib. Bildirilib ki, dərhal tədbirlər görməklə epidemiyaların qarşısını almaq mümkün olacaq. İndi lazım olan tədbirlər yalnız simptomların aydın şəkildə bildirilməsi, əlçatan testlərin aparılması, təmasların izlənilməsi və karantinin tətbiqidir, deyə məlumatda bildirilir. Qeyd olunub ki, artıq 58 ölkədə meymun çiçəyi xəstəliyinə 3417 yoluxma halı təsdiqlənib. Məhz bununla əlaqədar Ümumdünya Səhiyyə Şəbəkəsi pandemiya elan etmək qərarına gəlib.